Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda asan üsulla qabığı soyulmuş qozlu heyvan mürəbbəsindən hazırlama qaydası olacaq. Beş kilo bütöv heyva götürmüşəm. Əvvəlcədən təmiz-təmiz yumuşam. Qabığın kartoşka soyan yardımı ilə soyuram. Heyvanın qabığını soyub pişirdikdə mürəbbə daha ləzzətli malmalat kimi alınır. Qabığı soyulmuş heyvanları bir neçə yerə bölüb içərisinin çürüyün dənəsini çıxardıram. Doğranmış heyvanın mütləq çəksin çəkmək lazımdır, çünki bu çəkiyə görə şəkər və su əlavə olunmalıdır. Beş kilo heyva götürmüşdüm. Təmizləyib doğradıqdan sonra yerdə 4 kilosu qaldı. Yerdə qalanı yenidən axar suyun altında təmiz-təmiz yuyuram. Heyvanı bu qaydada kubik şəklində doğrayıram. Çox xırda doğramağa ehtiyac yoxdur. Xırda doğradıqda sonradan mürəbbənin içərisində əzilə bilər. Doğrayıb ləyənə yığdıqdan sonra üzərinə adi soyuq su əlavə edirəm. 4 kilo doğranmış heyvaya 6 stəkan su əlavə etdim. Ləyənin üzərinə başqa bir ləyən yerləşdirib qoyuram ocağın üzərinə. Qazın orta temperaturunda təxminən 10-15 dəqiqə qaynadıram. Heyvanın növündən asılı olaraq qaynama müddəti dəyişə bilər. Hərdən qarışdırıram ki, hər tərəfi eyni qaydada pişsin. Mütləq tez-tez qarışdırıb nəzarət etmək lazımdır ki, heyvalar çox yumşalıb əzilməsin, nə də ki, bərk qalmasın. Qarışdırdıqdan sonra yenidən ləyənin qapağını örtürəm. 2-3 dəqiqə keçdikdən sonra yenidən qarışdırıram. Hərdən heyvadan götürüb yoxlamaq lazımdır. Hələ tam bişməyibdir. Meyvə bu qaydada biraz yumşaldıqda ocaqdan götürürəm. Suyun içərisindən götürüb başqa bir qabın içərisinə yığıram. Heyvanı qaynatdığım suyu süzürəm. Süzdüyüm suyu geniş bir ləyənin içərisinə əlavə edirəm. Heyva qaynadıqda suyun miqdarı azalır. Ona görə üzərinə bir dolu stəkan su əlavə etdim. Şəkəri az-az əlavə edib qarışdırıram. Şəkəri birbaşa əlavə etmirəm.
Ləyəni qoyuram ocağın üzərinə. Qazın zəif temperaturunda qarışdırıram ki, şirə ərisin. Sonra yerdə qalan şəkəri də əlavə edib qazın orta temperaturunda hərdən qarışdıraraq şirəni əridirəm. Şirə bu qaydada qaynadıqda əvvəlcədən hazırladığım heyvanı əlavə edirəm. 4 kilo heyvaya 4 kilogram şəkər əlavə etdim. Heyvan mürəbbəsin mütləq qazın orta temperaturunda pişirmək lazımdır. Yüksək temperaturda pişirsəniz rəngi saralmaz. Rəngi açıq qalar, içərisi tam bişməz. Sonra qışda mürəbbə qıçqıra bilər. Hərdən qarışdırıb üzərinə çıxan kəfi yığıram. Kəfi yığarkən ehtiyatla yığmaq lazımdır ki, meyvələr əzilməsin. Qarışdıranda da həmçinin. Mürəbbə bişdikcə get-gedə rəngi dəyişir. Artıq gördüyünüz kimi pişənə yaxındır. Mürəbbənin pişməsinə 2-3 dəqiqə qalmış üzərinə qoz ləpəsi əlavə edib yenidən 2-3 dəqiqə pişirirəm. 2-3 dəqiqə sonra ocağı söndürürəm. İsti-isti ləyəni sirkələyərək üzərinə çıxan kəfi yığıram. Qeyd edim ki, 4 kilo mürəbbəyə 200 qram qoz əlavə etdim. Qozun miqdarını artırıb azaltmaq olar və yaxud da xoşlamırsınızsa heç əlavə etməyə də bilərsiniz. Yerdə qalan kəfi də salfet yardımı ilə yığıram. Artıq gördüyünüz kimi mürəbbə hazırdır. Həqiqətən də çox ləzzətli, dadlı bir mürəbbə alınıb. Qoz ona xüsusi dad veribdir. Dadına doymaq olmur. Sizə də bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlanmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın. Hazırlayacaq olanlara nuş olsun.